Daha öncə də bildirdiyimiz kimi Avropa Ligasında playoff mərhələsinin püşkü atılıb. Playoff mərhələsində ölkəmizi təmsil edən Qarabağ və Neftçi komandalarının rəqibləri bəlli olub. Təmsilçilərimizdən Qarabağ yenidən Hollandiyanın Twente klubu ilə qarşılaşacaq. Neftçinin rəqibi isə daha öncə Avropa Ligasının qrup mərhələsində qarşılaşdığı Serbiyanın Partizan klubudur. Kanal 13 olarak Hollandiyalı təcrübəli futbol mütəxəssisi Jan Vestlejenin təmsilçilərimizin playoff mərhələsindəki rəqibləri ilə bağlı fikirlərini öyrəndik. İlk olarak Qarabağ Twente cütlüyü ilə bağlı fikirlərini bölüşən Holland mütəxəssis Qarabağ üçün rəqibini keçmək o qədər də çətin olmayacağını bildirib. Mən düşünürəm ki, Qarabağın kifayət qədər bacarıqlı oyuncuları var. Biz Zalsburqlu oyunda bunun şahidi olduq. Mən belə hesab edirəm ki, Qarabağ üçün rəqibi keçmək çətin olmayacaq. Twente də düşünməsin ki, Qarabağ zəif komandadır. Qarabağın kifayət qədər yarım müdafiəçiləri və hücumçuları var. Mən inanıram ki, Qarabağ Twente ilə oyunda yaxşı nəticə nümayiş etdirəcək. Sonda isə müsahibim ölkə flaqvanı Neftçinin playoff mərhələsindəki rəqibi olan Partizanı keçə biləcək potensiala malik olduğunu qeyd edib. Neftçinin rəqibinə gəldikdə isə Partizan komandası kifayət qədər güclü oyuncuları olan komandadır. Onlar uşaq futboluna da böyük diqqət göstərirlər. Amma mən düşünürəm ki, Neftçi öz oyun səviyyəsini nümayiş edərək Partizan səthini keçə bilər. Bu oyun daha zorlu olacaq.